Salam müəllimlər və müdavimlər. Məhəmməd Füzuli 1494-cü ildə Bağdat yaxınlığındakı Kərbəlada dünyaya göz açmışdır. Atasının adı Süleyman olmuşdur, öz adı Məhəmməddir. Dövründə, təbii ki, öz yaşadığı dövrdə mükəmməl təhsil almışdır. Dövrünün elmləri ilə dərindən maraqlanmışdır, hətta məlumatlıdır. Məhəmməd Füzulini elə ona görə də o dövrdə, yaşadığı dövrdə Mövlana adlandırırdılar. Məhəmməd Füzuli yaradıcılığa çox erkən yaşlarında başlamışdır. Ənənəvidə onun bir əsəri də var deyir ki, mən deyir, yəni yaradıcılığa başlayanda tifilkən başlamışam. Şeir parçası verirdilər. Yəni, erkən yaşlarında başlamışdır. Füzuli onun təxəllüsüdür. Adı Məhəmməddir. Məhəmməd Füzuli təkcə şairliklə məşğul olmamışdır. Dini ocaqlarda da xidmət etmişdir. Təbii ki, o aldığı məvaciblə, maaşla qənaətcil həyat yaşamışdır. İstər həm Səfəvi dövlətləri dövründə, həm də ki, Osmanlı hökümdarları Səfəvi Məhəmməd Füzuliyə ümumiyyətlə hörmət edirdilər. Hələ Leyli Məcnun əsərinə görə Süleyman Qanuniyə ithaf elədi. Leyli Məcnun əsərinə görə bilirik ki, Məhəmməd Füzuliyə qızıl pul kəsilmişdir və o dövrün qanunları təbii ki, öz başınalıq həmin pulu almağa mani olmuşdur və Füzuli şikayətnamə nəsr əsərini yazmışdır. Nişançı Paşaya məktub, yəni əsər ictimai məzmunu ilə seçilir. Füzuli haqqında dövrünün təzkirətçisi Əhd-i Bağdadi Gülşəni Şüərri adlı təzkirəsində məlumat verir və o bildirir ki, Füzuli çox bilikli, mərifətli, dərin mənalı, sonra özünə məxsus ideyaları olan misilsiz sənətkardır. Həm də Füzulini Əhd-i Bağdadi xoş xasiyyət, şirin söhbət bir adam kimi təzkirəsində tanıdır. Füzulinin bizə gəlib çatan mənbələrə görə bir oğlu olmuşdur. Fəzli adında bir oğlu olmuşdur. Oğlu da bilikli, elmli bir şəxs olmuşdur və onun bir neçə şeiri də günümüzə gəlib çatmışdır. Füzuli həyatı əks etdirmə baxımından həmi epik növdə yazıb, həmi lirik növdə yazıb. Füzuli ancaq klassik üslubda yazıb. Füzulinin aşıq şeir üslubunda əsəri yoxdur. Xalq şeir üslubunda əsəri yoxdur Füzulinin. Füzulinin günümüzə gəlib çatan 3 divanı gəlib günümüzə çatmışdır. Birinci divanı Azərbaycan türkcəsində divanı, ikinci divan fars dilində, üçüncü divanı ana dilindədir. Sadəcə burada 3 dildə qəsidələr verilib. Yəni, ədəbiyyatda qəsidələr divanı kimi tanınır. Bir, deməli, janrdan bir divanda divanı əhatə eləyən əsərlər bir janrdan ibarət olub. Yəni, qəsidə janrından ibarət olub. Bu divanda ərəbcə, farsca, ana dilində qəsidələr öz yerini almışdır. Təbii ki, Azərbaycan dilində yazılmış qəsidələr üstünlük təşkil edir. Füzuli həmi dediyi epik növdə, həmi lirik növdə yazıb. Füzulinin lirikasını təsdiq edən onun təbii ki, qəzəldir, qəsidədir, mürəbbidir, müxəmməsdir, müsəddəsdir, təxmisdir, qitədir, rübaidir. Bunlar Füzulinin
lirikasını təşkil edir. Gördüyünüz kimi burada aşıq şiir üslubunda heç bir janr yoxdur. Mürəbbi biz bilirik, dörtlük formasında olur mürəbbilər. Müxəmməs beşlik formasında olur. Birinci bənd həm qafiyə, sonraki bəndlər deməli dördü bir formasında qafiyələr. Təxmislə müxəmməs əslində oxşardır. Təxmis müxəmməsin bir növüdür. Füzuli Həbibini yüksək qiymətləndirmişdir və onun bir əsərini, bir qəzəlini təxmis etmişdir. Qitə beytlər formasında olan şeir janrıdır. Təbii ki, qəzəldir, qəsidədir, qitədir. Füzuli bunlara müraciət eləmişdir. Müəllim qitəsi var Füzulinin. Beyt formasında şeir vahidi beytdir. Beyt. Qəsidi ilə qəzəlin qafiyə quruluşu eynidir. A, A, birinci beyt, ikinci beyt, B, A, G, A, D, A, C, A gedir. Qitənin qafiyə quruluşu qəsidə ilə qəzəlin birinci beytini çıxırsan, yəni qitə B, A, C, A, G, A, D, A formasında qafiyələnir. Deməli, Füzuli, lirik növün, qəzəl, qəsidə, mürəbbi, müxəmməs, müsəddəs, təxmis, qitə, rübai bu janrlarında əsərləri yazmışdır. Hələ onun tərkibəndləri də təbii ki, əvvəl qeyd edirdilər. Füzulinin lirikasını mövzuza biz qruplaşdırırıq. Füzuli lirikasında məhəbbət mövzusuna geniş yer vermişdir. Gözəlin təbii ki, tərənnümlə də həsr edilən olan onun əsərləri var edir. Bir də dini ictimai mövzuda, dini ictimai motivli onun deməli əsərləri var idi. Yəni lirik əsərlərini təşkil edir. Təbii ki, qəzəllərinin deməli Füzulinin qəzəllərinin mövzusunu məhəbbət, gözəlin tərənnümü, dini ictimai mövzuda da Füzulinin qəzəlləri var idi. Füzulinin ümumiyyətlə qəzəllərində təsvir olunan məhəbbətin demək olar ki, belə izah edək də. Yəni, Füzulinin qəzəllərində təsvir olunan məhəbbəti o qədər də yaxşı biz ayırd eləyə bilmirik. Sufi məhəbbətdir, yoxsa ilahi məhəbbətdir. Belə, əvvəllər belə deyildi, Füzulinin gözəli ayağını yerdən üzmür. Yəni, o nə qədər sufiliyə meyil etsə də onun gözəli, yəni ayağını yerdən üzmür nə deməkdir? Yəni onun gözəli, onun yaratdığı məşuq obrazı daha çox reallığı ilə seçilir. Təbii ki, biz bu ikiliyi onun qəzəllərində görürük. Real məhəbbət, bir də sufi məhəbbət. Füzulinin bir çox qəzəllərində biz deməli, həyatı haqqında, zəmanəsi haqqında, təbii ki, Füzulinin ictimai motivli qəzəllərində biz bunu müşahidə edirik. Zəmanəyə həsr olmuş qəzəlləri var, insanlara, şəxsi həyatına həsr etdiyi qəzəllər vardır. Hətta Füzulinin məhəbbət şeirləri içərisində qəhrəman, yəni lirik qəhrəman, aşiq öz saflığı ilə, möhkəm iradəsi ilə, sədaqətli olması ilə, əzəmətli, sadiq olması ilə diqqəti daha çox çəkirdir. Deməli, Füzulinin qəsidə janrında yazdığı əsərlər də özünə məxsusluğu ilə seçilir. Füzulinin qəsidələri daha çox ana dilindədir. O, daha çox ana dilində qəsidə yazmışdır. Ümumiyyətlə, Füzulinin qəsidələrində İslam dininin böyük şəxsiyyətləri orada həsr olunmuşdur. Bir də zəmanə hökumdarlarını da biz görə bilirik. Tarixi hadisələrə də həsr olunmuş onun qəsidələri var. Deməli, Füzulinin qəsidələrinin mövzusu İslam dininin böyük şəxsiyyətləri, zamanə hökumdarları, bir də
tarixi hadisələrə həsr olunmuş qəsidələri var idi. Bunlar sadaladıqlarımız Füzulinin lirikasını təşkil edir. Füzuli lirikasında deməli hansı janrlarda olan əsərlərə toxunmuşdur? Qəzəl, qəsidə, mürəbbi, müxəmməs, müsəddəs, təxmis, qitə, rübai. Rübai də bilirik ki, bir bəndli dörtlükdür. Bayatı formasında olur. Qədim dövr Azərbaycan ədəbiyyatında, yəni qədim dövr Azərbaycan ədəbiyyatında ədəbiyyatımıza daxil olmuşdur. Gətirən Təbrizi tərəfindən yaradılmışdır. Məşhurlaşdırmışdır Məhsəti Gəncəvi. Füzulinin epik əsərlərini təşkil edən onun poemaları bir də nəsr əsərləridir. Füzuli 3 dildə yazmışdır. Ana dilində, ərəb dilində, bir də fars dilində. Füzulinin epiki dediyi ki, iki yerə bölünür. Nəsir, bir də nəzmlə yazılan, yəni poemaları var. Füzulinin poemaları özlüyündə bölünür. İki yerə bölürük Füzulinin poemalarını. Deməli, ana dilində onun poemaları var idi. Bir də fars dilində yazdığı poemalar vardır. Füzulinin nəsr əsərlərini də bölürük. Ana dilində bir də fars dilində yazdığı nəsr əsərləri var idi. Bu qəbulda belə bir sual var. Füzulinin ana dilli nəsri. Belə bir sual var. Bir-iki ilə verirlər. Deməli, Füzulinin poemaları ümumiyyətlə onun yaradıcılığında xüsusi yer tutur. Leyli Məcnun poeması ana dilində yazılıb, 1537-ci ildə yazılmışdır. Leyli Məcnun poeması allegorik deyil. Qalan 3 poeması ki var, Həftican, Həftican onun poemasıdır. Bəngübadə, o da poemadır. Deməli, Bəngübadə, Həftican, Leyli Məcnun, Füzulinin deməli, poemalardır. Bəngübadədir, bir də Söhbətül Əsmər. Söhbətül Əsmardır, Leyli Məcnundur, Bəngübadədir. Bunlar ana dilində yazılıb, türk dilində yazılıb. Amma Həftican, Həftican saqnama adı ilə də tanınır. Həftican fars dilində yazılmış poemadır. Leyli Məcnundan başqa Füzulinin qalan bütün poemaları allegorik poemadır. Alleqoriya bəs nədir? Alleqoriya odur ki, tutaq ki, əsərdə hər hansı bir əşyalar canlanır, onları danışdırırlar. Baxın, alleqoriya budur, bitkilər də danışa bilər, əsgərlər, əşyalar da danışa bilər. Füzulinin ümumiyyətlə poemalarında ideyalar səsləşir. Füzuli poemalarının ideyaları bir-birləri ilə səsləşir. Təbii ki, Leyli Məcnun yox, digər üç poeması ki var edir. Söhbətül Əsmar, Bəngübadə, bir də Həftican. Bunlar ideyaca bir-birlərinə çox bənzəyirlər. Bunların təbii ki, hər üçündə təkəbbürlü hökmdarların o mənasız deyir, o müharibələr törədirlər, insanları qırğına verirlər. Belə bir ifadə təbii ki, biz görürük Darada da var, İskəndərnamədə Darada da. Yəni, təkəbbürlü hökmdar edir, ölkəsini lazımsız qırğınlara verir. Bilir ki, İskəndərə məğlub olacaq, amma yenə özünü əymir, minlərlə, on minlərlə insanlar deməli, həlak olur. Burada da Füzulinin Leyli Məcnundan başqa hər üç poeması ideyaca səsləşir. Deməli, burada dedik ki, təkəbbürlü hökmdarların mənasız müharibələr törətməkləri burada, yəni xalqı lazımsız qırxına verməsidir. Deməli, Füzulinin təbii ki, daha çox bu təkəbbürlü hökmdarları biz aid edirik onun Bəngübadə poemasına. Bəngübadə bilirsiniz də, əvvəllər Treç və Şərab adlanırdı, yəni bu poema. Bu Səfəvi hökmdarı Şah İsmail Xətai ilə Şah deməli, Osmanlı hökmdarı arasında, Səlim arasında müharibə gedir. Ən deməli,
Türk tarixində, Azərbaycan tarixində ən lazımsız döyüş kimi, yəni çox böyük səhv hər iki Türk hökmdarının, yəni Azərbaycan Türk hökmdarının apardığı lazımsız qırğınlar, yəni onların döyüşü Azərbaycana, Türkçə bir ləkə kimi həmişə qiymətləndirilir. Söhbətül Əsmər poemasında şöhrətpərəstlik var, mənəm-mənəmlik var. Sonra Həftəcam poemasında cəmiyyətdə, ümumiyyətlə ictimai quruluşda baş verən, müşahidə olunan biz eybləri görə bilirik. Füzulinin deməli, dediyi ki, Leyli Məcnundan başqa qalan əsərləri deməli, alleqorikdir. Yəni, poemalar, qalan üç poema alleqorikdir. Bəs Füzulinin nəsri, Füzulinin nəsri iki yerə bölünür. Ana dilli nəsr, bir də fars dilli nəsr. Ana dilli nəsri təbii ki, həqiqəti süəda ilə şikayətnamə, yəni Nişancı Paşaya məktub şəklində yazılmış əsər, bunlar ana dilli nəsridir. Ründü Zahidlə Səhət və Mərəz fars dilli nəsridir. Baxın, Füzuli nəsr əsər yazıb. Ədəbiyyatımızda ilk ana dilli nəsri Füzuli yaratmışdır. Bunu yadınızda saxlayın. Deməli, Həqiqət-i Süəddə əsərində nəyədən söhbət gedir? Həqiqət-i Süəddada biz təbii ki, bu əsərin tərcümə olunduğunu iddia edənlər də var. Yəni, şübhə edirlər ki, bunu Füzuli yaratmasına. Bu əsərdə din xadimlərinin biz həyatını görürük. Onların həyatda olan məhrumiyyətləri burada daha çox əks olunmuşdur. Ründü Zahid fars dilli nəsridir. Ründü Zahiddə burada ata-oğul mübahisələrini görürük. Yəni, fərqli baxışların qarşılaşması burada öz əksini tapmışdır. Səhhət və mərəz təbii ki, alleqorik əsərdir. Füzulinin nəsr əsərləri içərisində səhhət və mərəz alleqorik olması ilə seçilir. Burada Füzulinin elmi, dini, fəlsəfi və sufi panteist görüşləri vəhdət şəklində verilib səhhət və mərəzdə. Deməli, Füzulinin nəsr əsərlərində qruplaşdırdıq. Ana dilli, bir də fars dilli, şikayətnamə ilə həqiqət-i süəddə, yəni xoşbəxtlər bağçasıdır tərcüməsi. Bunlar ana dillidir. Ründü Zahiddir, səhət və mərəzdir. Bunlar fars dilli nəsirdir. Həm də səhət və mərəz alleqorik nəsir içərisində alleqorik əsərdir. Elmi, dini, fəlsəfi və sufi panteist görüşlərini əks etdirir. Deməli, Füzuli təbii ki, ədəbiyyat tarixində tərcüməçi kimi də öz damğasını vurmuşdur, yəni öz peçatını vurmuşdur. Füzulinin Əbdülrəhman Camidən təbii ki, fars tacik şairi Əbdülrəhman Camidən deməli Hədis-i Ərbəyin əsərini tərcümə etmişdir. Mənası 40 hədis deməkdir. Bu da ədəbiyyatımızda ilk tərcümə əsər sayılır. Deməli, Füzulinin ədəbiyyatımızda yenilikləri. Füzuli deməli ilk dəfə tərcümə əsər yaratmışdır. Füzuli ilk dəfə 3 dildə divan yaratmışdır. Füzulinin təbii ki biz alleqorik əsərlərini görürük. Füzuli deməli 3 divan sahibi, 3 divan sahibi olmuşdur. Füzuli bir də Füzuli deməli nəsr əsər, ilk ana dilli nəsri Füzuli yaratmışdır. Füzulinin yenə deyirəm, həm epik, həm lirik növdə yazıb. Füzulinin dramatik növdə əsəri yoxdur. Həm epik, həm lirik növdə yazıb. Epikini təsdiqləyən onun poemaları bir də nəsr əsərlərdir. Poemaları iki yerə bölünür. Ana dilli, bir də fars dilli. Fars dilli poeması deməli
Həftican poeması fars dilindədir. Qalan poemaları Azərbaycan dilindədir. Nəsr əsərlərində də Səhət və Mərəz, Ründü Zahid fars dilində, deməli Nişancı Paşaya məktub, şikayətnamə, yəni bu bir dənə poemadır. Bir də ki, daha doğrusu nəsr əsəri Həqiqət-i Süratda, bunlar deməli ana dilli, türk dilli nəsrlərin sırasında verilmişdir. Füzuli deməli dövrün öz dövrünə görə bilikli, deməli mömin, düşüncəli bir şəxs olmuşdur. Füzuli onun təxəllüsüdür. Onun haqqında bizə məlumatı Əhd-i Bəğdadinin Gülşən-i Şüərra təzkirəsində deməli verilmişdir. Füzuli lirik növdə yazdığı əsərləri deməli qəzəl, qəsidə, rübai, qitə, təxmis, müsəddəs, müxəmməs, mürəbbi deməli janrlarında yazmışdır. Hətta onun tərcibəndi də olmuşdur Füzulinin. Diqqətiniz üçün təşəkkürlər.